Salam əziz izləyicilər, hər birinizi xoş gördük. 100 sözlük esse videosunun davamını çəkirəm. Yəqin ki, əvvəlki bölümləri izləmisiniz. Ümid edirəm ki, faydalı olacaqdır. Sizin çox vaxtınızı almamaq üçün bir özüm burada yazmadım ki, çox vaxtınız getməsin. Mən bunu hazırladım. Daha sonra sizdən bölüşürəm ki, istəyənlər videonu saxlayıb daha rahat baxa bilərlər. Deməli, əziz şagirdlər, 11-ci sinifdə 100 sözlük esse yazacaqsınız və nələrə diqqət etmək lazımdır? Bilmək lazımdır ki, əvvəlki videoda qeyd etmişdim bunu, bir paragraf formasında yazılmalıdır. Yəni, abzasları falan bölməyə ehtiyac yoxdur. Və bir esseni yazarkən bəzi şeylərə diqqət etmək lazımdır. Bu necədir? Deməli, sizin yazacağınız essedə giriş hissi olmalıdır, introduction, bax, bura qeyd eləmişəm. Sonra body part hissəsi, yəni söhbətin əsas hissəsi gəlir, əsas məğzi deyək. Orada qeyd olunur ki, iki fikir deyin imkan daxilində. Yəni, müsbət olar, mənfi olar, bu fikirlə razılaşıram, niyə və ya razılaşmıram, niyə? Bu formada iki fikir bildirmək lazımdır. Və sonda conclusion, yəni nəticə olmalıdır ki, yəni nə nəticəyə gəldik bu essedən, belə bir formatda yazılmalıdır. Mən də belə bir şey hazırladım sizin üçün. Baxın, why do we need to learn a foreign language? Nə üçün xarici bir dili öyrənməyə ehtiyacımız var? Məsələn, giriş hissəsində belə bir şey yazdım sizin üçün. Müasir dövrdə xarici dili öyrənmək çox vacibdir. O insanlara, deməli, başqaları ilə ünsiyyət qurmağa və həyatda müxtəlif imkanlar yaratmağa, çox imkanlar yaratmağa kömək eləyir. Daha sonra bu səbəblərdən dolayı hər kəs çalışıb ən azı bir xarici dil öyrənməlidir. Bax, biz bununla essemizə giriş etdik, yəni introduction etdik. İkinci isə body part, yəni əsas hissə ola bilər və yaxud da burada siz iki əsas fikri də uyğunlaşdırıb yaza bilərsiniz və ümumi fikrinizi də qeyd edə bilərsiniz. Misal üçün, belə bir şey yazmışıq ki, ilk öncə xarici bir dili öyrənmək bizim başqa ölkələrdən olan insanlarla ünsiyyətimizə kömək eləyir. Biz yeni dostlar qazana bilərik, asanlıqla səyahət edə bilərik və müxtəlif mədəniyyətləri anlaya bilərik. İkinci olaraqsa, xarici dili bilmək yaxşı təhsil almamıza, iş imkanları qazanmamıza yardım edir. Çox universitetlər və şirkətlər kimlər ki, ingilis dilini və ya xarici bir dili bilirsə, ona üstünlük verirlər. Həmçinin daha çox kitab oxumamıza, yəni kitabı əlimizə çatmasına, videolara, informasiya əldə etməyimizə yardım edir. Və nəticə olaraq, conclusion, nəticədə xarici dil öyrənməyin çox üstünlükləri var. O, bizim ünsiyyətimizi inkişaf etdirir, karyera imkanlarını artırır və dünyanı öyrənməyə kömək edir. Belə və həmçinin də deməli, everyone should spend time learning a foreign language. Hər kəs xarici bir dil öyrənmək üçün, yəni vaxt, zaman sərf etməlidir buna görə də. Belə, əziz abituriyentlər, çalışdım ki, çox vaxtınızı almayayım, yəni boşu-boşuna videonu uzatmanın yeri yoxdur. Ümid edirəm ki, faydalı oldu. Əvvəlki hissələrdə də videolarımız var bununla bağlı. Yenə də nəsə lazım olsa şərh bölməsinə qeyd edin ki, çalışacağım ki, videoların ardı gəlsin. Özünüzdən müğayət olun. Yoldaşlarınızla videonu paylaşmağı da unutmayın. Hələlik.